Birincisi o nə deyilir? İnformasiyanın müəyyən bir anda, yəni zaman anlayışı var burada, həmin anda demək istəyib. Faydalı olması hansı xassəsidir? Qiymətlilik. Qiymətlilik bəli. Adekvatlıq işin real obyektiv vəziyyətinə uyğunluq dərəcəsidir. Aktuallıq, baxın, ümumiyyətlə bu anlayışlar hamısı bir-birinə bənzəyir. Amma mən sənə demişdim, hər birisinin açar bir sözü var. Cari zaman desə, aktuallıq həmişə faydalı faydalılıq. Müəyyən bir anda faydalıdirsə qiymətlidir. Düzgün qərar qəbul etməyə köməklik edirsə etibarlılıqdır. Amma qərar qəbul etməyə kömək ediyə tamlıqdır. Deməli fərqli-fərqlidir. Burada cavab C variantı. İnformasiyanın hansı formaları var? Kəsilən mantiqi, biri formadır, o birsinə növ. Simvol sözü varsa çıxıram. Video, audio növüdür. dairəvi xəttdir. Bunlar, eee, budaqlı alqoritm növləriydi, yəni kəsilməz rəqəmsal, bəli. Kəsilməz rəqəmsal, kəsilməz analog rəqəmsal, diskret. İnformasiyanın iki forması var idi: analog və diskret. 3. Ədədin ikilik say sistemli yazılışında olan sıfırların sayı birlərin sayından neçə vahid çoxdur? Okay. Bunu necə işləyək? Məsələn, bunun hesələni yox. Bir dəqiqə, proqram açaq, Snipping Tool proqramı ilə. Burda işləyək. Okay. Mən bu ədədi necə yazıram? Bunun 2 növü var. Ümumiylə onluq say sistemindən istənilən say sisteminə keçərkən bölməliyəm. Yəni mən burada 112-ni 2-yə bölə-bölə gedəcəm. Məsə alacam 63. Buracam eləyəcək 112. Çıxacam qalacaq yerdə 0 və bunu haşiyə ağacam mən. Daha sonra bu qalınluğu 2-nin yox, 3-ün də qalsın. 63-ü yenə 2-yə böləcəm və dəfə edəcək 31. Quracağım eləcək 62. 63-dən 62 çıxanda qalacaq yerdə 1. Bunu haşiyəyə alacağam. 31-i də yenə 2 yerə böləcəm. Belə gedəcəm yani. Buyurun. 112-ni 2-yə böləndə 56 eləyirə. Necədir? 56-dan başla. 56 elə lap yaxşı. Nə var ki burda? Riyaziyyatı zəyif olmaq səbəbi deyil. Deməli, o zaman başlan. Yəni mən sizə yolunu göstərmək istirdim. O yolu bildiyiniz, o standart yoldur. Onluqdan istənilən say sisteminə keçərkən o yoldan keçirəm. Amma mən o yoldan istifadə etmirəm. Rahat bir yolum var mənim. Məsələn 112 yazıram. İndi deyirəm 112 2-nin hansı qüvvətlərindən meydana gəlib. 112, 112-dən kiçik, 2-nin böyük qüvvəti, nəcədir? 2 üstə 6 olan 64. Yazıram 2 üstə 6 bun yazdım 26 112-dən 64 də 64-ü çıxıram. Yerdə nəçə qalır? Çıxdıqda 36, 46, oradan da 2. Daha doğrusu 46 oradan da 2 neçə eləyir? 48 eləyir, doğrudur? Yox, 48 yox, 58. 58 eləyir. Yoxsa eləmir? 48 eləyir <laughs> müəllim. Tamam, 48. 48 eləyir. 48-dən kiçik ikinci nə böyük güvət 2^5 32 yazıram. Nəteliyir 16. 16-dan kiçik və yaxud da 16-dan böyük ikinci nə böyük güvət elə 2^4, yəni 16-nın özü. Sonra nəyin edəcəm? Kim deməyisir? Ədədim alında 0. Deməli 112 e 2^5, 2^4 deyəmirsə. Aha buyur. Mən 260 istaldı, demək ki 1 olacaq, özündən sonra 6 dənə, məbəl boşluq, belə deyim də. 0 ola evet, da belə, onlar mədəblər. Sən o proqramçı beyni ilə işləyirsənsən, burada ikinci qruplar da var. Sən necə edirsən? Mənim 6 5 4 3 2 1 yadı. Sən ən böyük qüvvətdən başlayaraq sıra qədər bütün qüvvətləri bir-bir yazıram. Söhbət də burdan gedir, 2 istaldı. Sən düz gedirdin. Səzəsən proqramçı beyni ilə fikirləşir sadə 2061 5 var burda. 1 4 var burda 1 və sıfırların sayını yazıram. Hansı iştirak etməyirsə 16-nın sıfır yazılır. Qurturdu. Sıfırların sayı birlərin sayı ilə neçə vahid çoxdur? B variantı. Bu qədər sadə. Növbəti sual, bunu gətirib qoyacam bura. Amma mən gəlib burada nə yazıram? Deyirəm B variantı. Gəlripüysə 16 saniyəlik, yüksə keyfiyyətli audio faylının həcmini hesablayın. Və yüksə keyfiyyətli səs faylında ölçüsü 16 bit e, vurax 44 kHz olacaq. Deməli, yazıram əvvəlcə 16 2 üstü 4 saniyə. Gəlin rəsmi yazaq da. V = 2 üstü 4 vurax 16 bit, 2 üstü 4 bit. 2 üstü 4 bit. vurax 44-ü nə yaza bilərəm? gənlə 44 da yazaq. Heç kim çaşmasın deyə. 44. 44. Ə e, kilonun yerinə kilonun yerinə nə qoyacam kilonun yerinə? min. Min, bəli, vuraq min. Herzin yerinə 1 bölünsün saniyə yazılır. Sadəcə burada 204 saniyə yazsaydım onun yazmağın yeri idi. Yəni saniyə sözü ilə saniyə sözü ixtisar getdiyinə görə heç yazmıram bunu. İndi bunları mən sadələşdirməliyəm. V bərabərdir yenə 2 üstü 4. Yenə 2 üstü 4 bit. 44-ü nə yaza bilərəm? 200-də 2 vurulsun 11 kimi də yaza bilərəm. Düzdür? Vurulsun 11. Mini nə yaza bilərəm? 8 vurulsun 125. Sadələşdirəndə. V nəticə verir? 4, 4, 2, elə də 10, 3, 2 üstü 13. 11-i də 125-ə e vuranda neçə eləyir? İndi en görə sizin riyazi yatırdı necədir? Kalkulyatorları koyun qırağa. De. 75 məlim. Bəli. 75. 75. Neçə bit? Okey. Niye böyle aslı kaldı? Okay. Sonra indi xətt çəkirəm. Mən bunu nəyə çevirməliyəm? Kilobaytlardan verib. 2^10-a bölürəm də bitdən kilobayta keçəndə. Çünki bitdən bayta 2^3, baytdan kilobayta 2^10. Toplayanda 2^13 edir. Bu 2^13 ilə bu 2^10-u ixtisar etdi. Yerdə nə qədər kilobayt qaldı? Cavab o zaman nədir? A variantıdır. Bu qədər sadə. Kim düz yazmışdı? Əməliyyat. Qəşəng. Qəşəng. 5-ci sual. Maşın 64 yoldan birində dayanmışdır. Maşının harada yerləşməsi məlumatından neçə bit informasiya vardır deyir. Baxın, 64 2^6-dır. 2^6-dır. Sadəcə birində dayanırsa, neçə bit informasiyadır? 6 bit. Bit turdu bu qədər sualda cavab alaramdı. Bilirsiz nəyə bənzəyir? 64 simvolluq alipparda bir simvol yaddaşda nə qədər yer tutur? 6 bit. Və sual oldu. Turdu. Ona bənzəyir. Ümumiyyətlə demişəm, belə tip məsələlər nəyə bənzədin həmişə? Alippar məsələsinə bənzədin ki, sizin üçün daha rahat olsun. Mənim bəs 5 sualda pis səhvdə belə məsələlər bunu edir. Necə? Məsələn testin 5 alandan ikisi səhvdir belə belə tip məsələ. Aha, bəli. Məsəl üçün, e, dəyişirəm bunu. Deyir, Hüseyn 64 suallıq imtahanda 3 dənəsini səhv yazdı. Hüseynin səhv yazdığı suallarda neçə bit informasiya var? 6 almadı Hüseyn, 6 vuraq 3. Tördü. Eləyir 18 bit. Mənə bax birində dediyi üçün sadəcə 6 biti götürdüm. Aydın oldu. Oldu. 6-cı ah. sual. Bunu kim doğru yazıb? Arxivləşdirilmiş faylın informasiyası 6 kilobaytdır. Faylda 40% sıxılıb. 40% sıxılıbsa, yerdə qalıb 60%. Faiz. 60% da nə qədər imiş? 6 kilobayt. Mənə nə deyir? Arxivdən çıxardıqdan sonra, yəni əvvəlki vəziyyətinə qayıtdıqdan sonra neçə kilobayt qalacaq? Deyirəm ki, 100 faizdə bərabərdir nəcəyə? Çarpaz vurub tapanda x = 6 * 100 / 60. Ondan bu ixtisar getdi. 6 ilə də 6 ixtisar getdi. Yerdə qaldı 10. 10 kilobayt. Cavab D variantı. Növbəti 7-ci suala keçirik. Gəlin buna bir cavab yazaq. Deməli 10 kW cavab D variantı. O hansı sistemdədir? 110 ədədi yaddaşda nə qədər yer tutur? Onluq say sistemindədir. Siz bilirsiniz ki, digər say sistemlərində, məsəl üçün, əgər deseydi ki, bax bunu mənə ikilikdə yaddaşda nə qədər yer tutur? Bilirəm 2 2 üstü 1 olduğuna görə Burda bir simvol yaddaşda 1 bit yer tutur. Düzdürmü? O bitdən gedirəm mən. Burda da 3 dənə simvol olduğuna görə 3-ü 1 bitə vururam, eləyir 3 bit. 3 bit. Sonra mən 8 deseydi ki, bu 8-dədir. 8 2 üstü 3 olduğuna görə burda bir simvol yaddaşda 3 bit yer tutur. O zaman 3-ü 3-ə vurardım, eləyərdi 9 bit. 16 2 üstü 4 4-ü təvurardı 12 bit. Və s. belə gedir. Amma onluqda fərqlidir. Necə fərqlidir? Onluqda həmin ədəd fikir verirsizsə niyə məsəl üçün səkkizlikdə, ikilikdə bunu saydım 1 2 3 3-ü 1 bitə, 3-ü 3 bitə vurdum. Çünki mən bu nöqtədə belə oxuyuram. 1 1 0 8-dir. Amma onluğu necə oxudum? 100-ün ədədi. Demək ki, buna bir ədəd kimi baxıram rəqəmlərə. O zaman burada yoxdur ki 4-ə vur, 5-ə vur və sair. Hə 110 ədədi yandaşda nə qədər yer tutur deyirsə, 110 2-nin qüvvətləri arasında qoyulur. 64-lə 128-in arasında qoyulur. Və 128-ə, yəni 2 üstü 7-yə nə olur? Uyğunlaşdırılır. 2 üstü 7 7 bit o zaman. Cavab A variantı. Bit qaydası budur. Məsələn burada tutaq ki 35 olsaydı 32 ilə 64-ün arasındadır. 64 2 üstü 6-dır, 6 bit. Bu qədər sadə. Bəs əgər məsələn 32-nin özü olardsa, 32 2 üstü 5 olduğuna görə yaddaşda 5 üstə görə 1 qədər yer tutur. Yəni 6 bit. Yadınızda saxlayın. Bunun videosunu təkrar qrupun atacam ki, niyə bu belədir. Baş bunun səbəbini atacağam ki, niyə 32-də bu belədir? Üstünə bir gəlirəm. Bunun izah videosu var. 20 dəqiqəlik bir videosu. Cavab nədir o zaman burada? Dağıtmırıq fikrimizi 110 ədədi yaradışda deyirdi 7 bitə uyğunlaşdırır. Cavab A variantı. 8-ci sual. Kim doğru yazıb 8-i? Bu, bu ancaq 32-də olur da, belə düzdür? 32-də bayaq ki Bəli. Şüşə bişdir. Mən 24 2 üstü 10-dur. O zaman 10dır. Yox. Yoxu dediniz nəsa ona uyğun xüsusi bir şey var, onu deyirəm. Yəni ancaq 32-də yoxsa başqalarında. Yox, yox, yox. Yəni o tip misallardır. Ha, başa düşdüm. Ha, düştüm, o tip, tip misallara aid olan bir video var. Sonra 8-ci sual. Bir də burada başqa bir tip var, Qurban. Ona uyğun da həmin videonu göndərəcəm sizə. Eyni videodur, sadəcə onları izah edirəm niyə. Deməli 8 2 kilobayt 12 bayt çıxılsın 110 bayt üstəgəl 512 bit. Nəticəsi neçə kilobaytdır deyir. Bunu kimlər doğru yazıb? 1 kilobayt. Mən 24 yazmışam cavabı. Bilmirəm düzdür ya səhvdir. Gəlim ayıranda təsdiq edək. 1 kilobayt. Baxaq. Kim köməkləyər? Bunu necə yazıram mən? Məlim. Bu şeyi çevirəyəm 24-ə. Kilobaytdan bayta çevirirəm. Niyə bayta? Niyə bitə çevirmirəm? Qoşmağa çevirə də, qoşma baytda da 12 kilobayt. Şəc sən bu tərəfə baxıram qoşma qoşmalı misallarda bütün tərəflərin ölçü vahidi qoşma yəni 12 baytın bayt ölçü vahidinə çevrilir. O zaman müqddətində dediyi kimi 2 vurulsun kilobaytın bayta keçməliyəm 1024. Üstə gələk 12 çıxılsın 110. Üstəcələk 512 biti də bayta çevirəndə neçəyə bölməliyəm? 8-ə. Neçəyə? 64 64 64 edir qəşəng 64 Və salam 2048-nin üstünə 12 2060 1100 - 2060 960 üstünə 64 ged 1024 Hə 1024 nə bayt Bayt Amma məndə nə isədir kimsə 1024 yazmışdı burada kilobayt isə demək 1024-də təzədən bölməliyəm bunu. Bir eləyir. Yəni eliyir neçə 1 kilowatt. Əsl həqiqətən qəbul tipli suallarda, yəni qəbulda bundan çətin düşmür. Bundan çətin qəbulda heç nə axtarmayırsınız. Aşağıdakılardan hansı informasiyanın verilmiş yolu deyil? Verilmiş yolun mətn ola bilər. Audio ola bilər ədəd ola bilər, qrafik ola bilər. Məntiqi tipli verilən, yəni verilmiş sualı yoxdur. Növlərdə məntiqi var, amma verilmiş suallarda məntiqi yoxdur. Şəbəcə ilə ötrülməzdən əvvəl gəlin onu burataq. Ümumiyyətlə yaddaza saxlayın. Bu sınaqlar sizə atacağım indən sonra sınaqlar. Onun içərisinə, onun içində dair olan belə bir suallar tərtib edib atacam. Yaddaza saxlayın. Qəbul, bunlardan asan düşəcək. Amma bu sizə e, haqq vermir ki, siz Ərxəyin olasız deyirsiz çə, qəbul bundan da asan düşür. Xeyr. Daha çoxu ki, birdən işdir. Mən dövlət imtahan mərkəzində işləmirəm ki, sənə deyim ki, bu imini bu düşəcək. Bizim də gözləmədiyimiz şeylər baş verir də. Sən də 25 yazmaq istəyirsənsə, 23 yazmaq istəyirsənsə, 22 yazmaq istəyirsənsə, son zaman bu testləri işləməsən, videolarə baxmalsan və çoxlu test işləməsən. Hamımıza aiddir bu. 10-cu sual. Bunu kim doğrayacaq? Bilmək istəyirəm kim yazdı, doğru. Hə, bilmək istəyirəm kim yazdı, tamam. Tamam, təhlisəm məlum onun ki. On çalmışam. Başqa kimlər yazır? Çünki çətin tipli sualdır bir balaca. Mənim mən də yazmışam. Sən də yazmasan görüm belə getmisiniz. Baxın. Deməli, deyir ki, informasiyanı ötürülərkən 20% artır həcmi. Və ilkin həcmdə 50 MB-dır. O zaman ilkin həcm 100%-dir. 100%-in Bə 50, 50 MB-dır. 20 faiz artan değil 120 faiz. Bu da beraber de x'e. Çarpaz vurup taplandı x nete edir. Elir 60. 60. Megabayt kurtardı. Bunu tapdıq. İndi görün nedir? deyir? Deyir sureti bir saniyede 5 megabit olan bir mademden ötürürüm. Bir saniyede 5 megabit. Megabit. M-b yazılsaydı megabayt demektir. bit yazıldığı üçün bitdir. Neçə saniyədə də nədir? Neçə saniyə söz deyəcək. 60 megabaytdır. Əvvəlcə bunları bir-birinə vurmağa görə mən nəyin əməliyəm? İlçim nədir? Ya bit, ya bitə bayta keç çevirmək hər ikisi tamamilə doğrudur. Doğru. Mən sizə demişdim ki, baxın, hissə bunu izah etmişəm. Demişdim ki, belə tip misallarda tez bunu megabiti Çidrin nəyə? Bitə. Megabitdən kilobitə keçin, kilobitdən nəyə? Bitə. 5220. Burada da demişdim keçin, bu da 5223. Niyə müəllim? Axı ikisində meqadır, nə olsun ikisində meqadır. Birində bit var, birində bayt. Bu tərəfdə bayt olmuşdur. Yadınızdadırsa, Təqdimatımızda ikidən cədvəl var idi. Sol və sağ. Sol tərəf ötürülmələr idi. Bit, bayt, kilobayt, meqabayt. Sağ tərəf isə ötürülmə vahidləri idi. Yəni şəbəkənin ötürülməsi, sürəti və s. Onlar bit, kilobit, meqabit filan gedirdi. Aha, yazıram ki, x = 60 * 2^23 / 5 * 2^20 5-dən 60 ixtisar getdi. Burada qaldı 12. 23-dən də 20 ixtisar getdi. Burada qaldı 2 * 3, yəni 8. 8 də 12-yə vuran da nəçə eləyir? 96. Deməli 96 saniyə cavab A variantı. İndi bunu rahat işlətməyin bir dənə də yolu var. Bir dənə dərk eləməyə çalışım. Baxın, bu isə m bir daha izah edirəm. Heç bu dəfə 200 tondan -də eləməyəcəm. Yazıram bax aşağıdan yazıram. Yazıram 1 saniyə 5 megabit megabit. 2 saniyədə 60 megabayt. Megabayt. Yadınıza saxlayın, megabit tərəf megabayt tərəfdən 8 dəfə azdır. Əgər bunları bərabər eləmək istəyirsinizsə, tutaq ki, megabaytdan megabit tərəfə keçirsizsə, onu 8-ə vurmalısınız. Megabitdən megabayt tərəfə keçirsənsə, 8-ə bölməlisən. Müqəddət qaydası budur. Sən də burada görsən ki, megabayta keçməlisən. O zaman əslində bunu 8-ə bölməlisən sən. Amma 8-ə böləndə kəsir alırsan. Niyə 8-ə bölürsən? Gəl bu tərəfi 8-ə vur. Yəni 60-la 5 ixtisar getdi, qaldı burada 12. 12-ni də 8-ə vurulur, 96. Bu ikincini bilisiz nə vaxt yaza bilərsiniz. Çünki tələbələr çox vaxt deyir, mən niyə bu vururam, niyə bölürəm vəsaitə. Onun 1-ci fəsildə izahı var qəşəngcənə ora baqmışsınız və bilirsiz, özüm də dərslə sizə izah etmişəm. IP-plus belə bir məsələ var ki, gələk bununla bağlı çoxlu testi işləyəsən ki, gülnar. Əlinə öyrəxsən, gözünə öyrəxsən, zehnin öyrəxsən ki, bu niyə bölürəm mən? Səbəbi budur. Səbəbin nəsini izah etmişəm? Sadəcə bunu çoxlu işləməlsən ki, belə 5 dəqiqəyəyinə tapa biləsən, bir daha belə getməyəsən. Və yaxud da ayırada bilərdin. Meqa ilə meqa, bitdən bayta keçməyə görə bu tərəfi 8-ə vurmalıyam. Eyni söhbətdir. Yəni. Kim A variantını almıştı? 96 yazmışdı. Bu deyirdim en çetin yani sorularından. Olduğunuzu sorun. Neçə yazmışdın? 96. 96, kaşık. Bunu neçə almışsınız? 15 almış. Kaşık. Burada hile haradadır. Kim tapdı? Hile'nin. tırnaq şərəsini nəzər alın. Tırnaq şərəsi də nəzər alınır ki, alınmır yazılırdı. Sadə dedim bunu alınır yazım görək tələbələrim. Şərti sonuncu oxuyunlarmı? Bəli. O zaman 1 2, a bir də dırnaqları ayırmırsa bu qoşa dırnaqdır. 1 2 3 4 5 ortada boşluq. 6 7 8 9 10 11 12 13 14 15 dənə simvol var. Əlifba demirsə standart olaraq nə götürəm mən? 1 bayt. O zaman vuranda neçə bayt eləyir? 15 bayt. Dörd. Cavab A variant. Növbəti gəlirik. Buranın A variantı, burada da A variantı. 128 simvolu əlif kodlaşılmış aşağıdakı informasiya neçə simvolu ifadə edir? 128 3 üstü 7 Bu mənə nə verir? 7 yetti aracı. Yani, Sondan evvela doğru yoksa evvelden sona doğru. Sondan evvel. Sondan evvel. Sondan Gelin bak. Bir 7 7 ayırım. Demeli yazıram ki 1 3 4 5 e, demeli 4 5 6 7. 3 4 5 6 7. 3 4 5 6 7. Görün doğru deyirəm mi? Gözüm biraz zayıf görür. Ola bilsin, səhv 2, 4, 6, 7. 3, 4, 5, 6, 7. 3, 4, 5, 6, 7. Sonra 3, 4, 5, 6. Burada bir dənə 0 qoyuram. 7. Nesilən simvolu yadır? 1, 2, 3, 4, 5, 6 və 7 dənə simvolu var. Bu kadar sade. Nöbeti. Bir dakika, bir dakika. Demek burada yedini yazalım. Sonra yine yazalım. Bunu kim doğru yazır? Deməli, variant almışam 128 128-ə baxıb görək. Deməli, 256 pikseldir. Bilirsiniz, bunları bax 256-nı 128-ə və onda Simyaq-a vururam. 256 208 eləyir. Birbaşa yazıram. Vuraq. 128-i 207. Vuraq. Simyaq rəng modelidir. Simyaq 4 dənə hərfdir. Hər hərf 1 bit bayt olanda eləyir 4 bayt. Və ya hələ 32 bit yaza bilərsiz. Bərabərdir. 8 7 eləyir 2 to 15. Bu da 4 bayt. 4 bayt, bayt yox artıq ə, hədə bayt-bayt. Bunu kilobayta çevirəndə 2 tona böləcəm. Bunla bu ixtisar getdi. Yerdə qalır 2 istə 5, yəni 32. 32-ni də 4-ə vururam. Neçə eləyir? 128. Kim D variantı yazıbsa, çox doğru yazıb. D variantı. 14-cü sual. A, B, C, D hərfləri uyğun olaraq ikili ədədlərlə kodlaşdırılmışdır. Uyğun olaraq nə deməkdir? Yəni A-nın kodu budur. B-nin kodu bu ikincidir, C-nin kodu budur, D-nin kodu budur vəsailər. Bu belə ardıcıllıqla yazılıb: B, A, C, D. Yəni B-nin kodu 011, A-nın kodu 000, C-nin kodu 1 0 0 D-nin kodu 1 1 və 1. Mən bunu 16-lığa çevirərkən ən yaxşısı 8 4 2 1 qaydası olan 4 4 çevirəm. O da 4, bu da 14. Mənim axı orda BADC deyir. Aha mən də yazdım. Sə yalnız ardıcıllığı yazsın. Nəticə ardıcıllıq. BIOS-i yazmamışam. 1-ci bəndi. Nə yox müəllim, elə yazmısınız, elə yazmısınız ha? Hə. Aramə ilə başım qarışdı. Problemi. Demək, deməli dərsdən başqa kənar müdaxilələr var orda. E, 8 4 2 1 2 1 Hansı sıfırdısa silinir. raslıq əsissin indi. Əsasda siləndim. Burda 1-in üstündə 4-ün üstündə 2 6. Burda 1-in üstünə sadəcə 2 qalır. 2 4 2 1 cəmləyəndə 7. 6 2 7 cavab A variantı. Dördü. Kim belə yazmışdı? Kim belə düzüyüzdü? Ən düzdür. Çox doğru. Sonra ən baxırıq bu suallara. Ejənim amma buların ikisini də götürəm. Belə izah edəyim. Okay. 15-ci sual. Onluq say sistemli verilmiş 16.14 ədədini 16-lıq say sisteminə çevirdikdə alınan sıfırların sayı. Ümiyyətlə yadda saxlayın. Onluq say sistemdə əgər sizə 2-nin qüvvəti kimi bir ədəd verərlərsə, demək burda nəsə hilə var. Söhbət nə hilədən gedir? Səbət o oh, hilədən gedir ki, sən bunun köməyi ilə sən bunun köməyi ilə e, ancaq müəyyən bir iş görə bilərsən. Tutaq ki, onluq sistemdə bir ədəd verim mənə, tutaq ki 100. Mən bunu 16-lığa çevirmək üçün deyəndim normalda. 100-ü 16-ya bölürdüm. İndi mən necə bölüm bunu? Axı bu qüvvətlərdir. Bu 16-lığa necə bölünəcək? Əvvəlcə ilk işim nədir? Bu ədəd bir mürəkkəb ədəddir. 16 üsti 14 yazdım, bərabərdir. 16 özü 2 üstü 4 deməkdir. 2 üstü 4. Vuraq 14-ə. Vuraq 14-dür. 4-ü 14-ə vuran da eləyir neçə? 4-ü 14-ə 50 aldı. 2 üstü 56. Eləyir 3 üstü 56. Neçəlik say sistemində? Onluq say sistemdə. İndi ədədin tam oldu. Gəlin indi oxuyaq. Onluq sayı sisteminə verilmiş 256 ədədini 16-lıq sayı sisteminə çevirdikdə alınan sıfırların sayı. 16-nı yadıza saxlayın. 2-üsü 4-dür. Demək, mənim yolum yeganə bu qalır ki, qüvvətləri bir-birinə bölüb. Yəni 56-nı bölüm 4-ə eləyir ki, neçə? 14 14 qalıqda da 0. Ədədim 2 üstü 0 14 dən də nə olacaq? 0 yazacağam. Belə gedir. Bax bir daha qaydasına baxın. 14. Necə yazdım? Qüvvətini qüvvətinə böldüm. Məsələn mənə deseydi 8-ciyə çevir. 2 üstü 3. Deməli neçəyə bölməliyəm? 3-ə. Digər demə 56 bölünsün 3. 50-yerdə neçə? nəticə eləyir. 10 9 yox, 18. Qalıqda da 2. Və o zaman deyərdim, 2 üstü qalıqda 2, qalıqdakı ədədi 2-nin üstünə qoyuramaxam. 18-də 0. 1-ə deseydi, daha doğrusu 2-yə. 2 2 üstü 1 olduğuna görə 1-ə bölərdim. 56-nı 1-ə böləndə zətn 56 qalıqda da 0 adlanır. Orada 1 üstü 0 56-də 0 gəlir deməli. Aydındır? Yəni qüvvətlər yolu ilə bölmə solubut. İndi mənə deyir ki, 16-lığa çevirdin ha. Nəcisənə burada 0 olacaq. 14 olmadım. Qətər cavab E variantı. 15-də cavab E variantı. Kim bel almışdı? E bundan bu soruda. Mən yox yox. Sən E yazmışdın, doğrudur? Bəli, mənim. Yaxşı, maşallah, görsən dərslərə qoşulmağın öz bəhrəsini verir. Başqa? Mən də yəni almışdım. Yaşə, super, jurnal. Siz maşallah bütün dərslərdə varsınız, deməyirlər ki. Mənim testləri də işləmişdim hamısı. Beşa, super. Keçirik növbətiyə. Ha, bax bu. E, bayaq qurban iddia deyəsən ki, mənim video nə ilə bağlıdır? Həm də bununla bağlıdır. Bu çox asan bir şeydir. Bunun mahiyyətini başa düşmək, dedim ki, o 20 dəqiqəlik videoya baxsaz mahiyyətini başa düşəsiz. Nədir mahiyyəti? Deyil 800 üstü 5 çıx 1 ədədi yaddaşda nə qədərdir? 801 mürəkkəb ədəddir. 2 üstü 3 deməkdir. Bu elidir 215. Düzdürümü? 25-ə vururam, elidir 215. İndi yazıram 215 - 1. Yaddaşda nə qədər yer tutur? Yadınızda saxlayın. Bu yaddaşda 2-nin qüvvəti qədər yer tutur, yəni 15 bit. Bax sadəcə yadınızda belə saxlayın. Bunun niyəsini izah eləmə 20 dəqiqəlik bir video var. Bir daha izah eləməyə mənə ehtiyac yoxdur. Çünki vaxtımız gedir. Həm də adam var deyir ki, məsəlinc mən o qədər dərinliyini bilmək istəmir. İmtahandan xat keçmək xatırı qutardı. Əgər burada çıxmaq varsa, ikinin üstündəki ədəd götürülür. Amma üstəgəli olsaydı o zaman nə qədər olardı sizcə? 16. 16. 16. Niyəliyini, necəliyini sizə atacağam indi. Cavab burada nədir? Çıxaqdır, A variantı. Kim A yazmışdsa, əhsanım. Növbəti 255 simvolluq alifba da 56 bayt təşkil edən məlumat neçə simvoldan ibarətdir? 255 simvolluq alifba 2-üstü heç necədir? Çünki 2-yə gəlmir. Amma bunu 2-nin qüvvətlər arasına qoyuram və 256-ya uyğunlaşır. 256 özdə 2 üstü necədir? 8. Deməli, burada bir simvol yaddaşda 8 bit. 8 bit özünə nə bərabərdir? 8 bit bərabərdir 1 bayta. İndi mənə deyir ki, demək bir simvolun 1 baytdır. Deyir 560 bayt təşkil edən məlumat neçə simvoldur? Heç nə. 560 baytı bölürəm 1 bayta. Baytlar ixtisar qalır, gedir. Yerdə nəçə qalır? 560-ı nə elə olsun? 4dur. Cavab nədir? A variantı. Bu götürsə oldu. Am burda 256 də verə bilərdilər, problem yoxdur. Sadəcə mən özüm 256 yox 55 verdim ki, görüm bunu da bilirsizmi? Tam möhkəmlənirsə. Sonra gələk, informasiyanın xassələrinə görə uyğunluğu. İşin real obyektivini e, real oby bir dəqiqə işin obyektiv reallığına uyğunluğu. Cümlələrin yerini dəyişdirmişəm sözləri. Real obyektivlik və ya da obyektiv reallıq. Nədir bu? Adekvatlıq idi mə? Adekvatlıq doğrudur. Siqnal vaxtlı vaxtında olacaq. Tə'ikli. Tə'ikli. Yəni. Alan şəxs tərəfindən başa düşüləcək. Aydınlıq. Digər şəxslərin fikir və mühakimələrindən müdaxilə edilməsinə nəsu olmayacaq. Obyektivdir. Obyektivdir. Şəxs düzgün qərar qəbul etməyə kömək edəcək. Ədvar. Ədvar. İndi düzüldü. Deməli 1D C variantı. A 3 E bəli. C variantı. Printerin çap sürəti 1 saniyədə 9 səhifədir. Əgər səhifədə 1 sətirdə 32 simvol olmaqla 96 sətir yerləşərsə 320 kilobaytlıq məlumatı çap üçün neçə saniyə vaxt tələb olmur? Qəşəng çıxdı. Bunu necə eləyək? Deməli, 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 gəlin burdan çəkək, burdan çəkək. O digər hissəsini mən oxuyarsız da, olar o. O qris tərəf. Yar orada, yar burada qalsın buna görə. Okay. Deməli, mənə dedi ki, Ə 1 saniyədə 9 səhifədir. Onu yazın tez. Yaddan çıxmasın deyə. Amma bu sonda istifadə olunacaq ha. Sonra nə deyilirdi? Yaddaza deyin. Hər səhifədə neçə sətir idi? Neçə simvol idi? 32 idi. 32. 32. 50. Kart. İndi bax. Deməli, bu cədvəli mən bu misal necə işləyəcəm? Mənə durduq yerə demir müqəddət. Bir bir sətirdə və yaxud da bir səhifədə 32 sətir Ə, hər sətirdə və ya hər 32 sim, bir sətirdə 32 simvol. Bir səhifədə 96 sətir, sonra məlumatın həcmi bu qədər. Məndən nə isəyir? Vərəqlərin sayını tapmaqımı? Deyirəm 324 kilobayt kilobayt bərabərdir nəyə? Bərabərdir 2^5 saniyə bilmirəm axı. 2^5 simvol. Sonra 96 özü 3 vurulsun 2^5 deməkdir sətir Dedi ki, Unicode filan heç nə demədi da məncə, doğrudur. Demədiyinə görə standart olaraq bir bayt ASCII götürürəm. Ha buna nə oldu? Okay, ASCII götürürəm. X-də bərabər də o zaman 324 kilobayt kilobayt bölünsün 2^5 2^5 elədir 2^10 vurulsun 3-ə. Belə də, düzdürmü? 3 bayta yəni. Baxın, kilobaytdan mən bu tərəf baytdırsa, bayta keçməliyəm. O zaman 324-ü vuracam neçəyə? 2 üstü 10-a. Bu onlar ixtisar getdi. Bu 3-dən də 324 ixtisar getdi. Yerdə qalır 108. 108 nədir? Səhifə. 108 səhifədə kitab. Hə, indi qaydıram yuxarı. Deyirəm 1 saniyədə, 1 saniyədə. 9 səhifədirsə, 100 səhifə yox, daha doğrudur. X saniyədə də 108 səhifə. Neçə saniyə vaxt tələb olunacaq məndən? Çarpaz vurub böləndə 108-i 9-a böləndə 12. Cavab B var. Bu qədər sadə. Kim işləmişdi bunu? Mən. Mən, mən də. Yazmış. Yaşık. İnformasiyanın növləri. Toplanma nədir? Prosesi de mən. Bəli. Məntiqi nədir? <laughs> Növ. Analog. Növ. Forma. Kombinasiya təqdim olunma forması. Grafik növ. Aktuallık, Regemsal, növ. Aktuallıq hadisə. Rəqəmsal format. Forma. Multimedia Növ. Növ. Eh, Əhsən, Hər bir səhifəsi 4 kilobayt olan 30 səhifəli kitab arxivator vasitəsilə 50% sıxıldıqda neçə səhifə mali keçir? İndi Allah bilir, Hüseyn vurur, topluyor, çıxır, bölür. Yo, <laughs> mənim gözləyim. <laughs> səhifə eyni qalır, doktor. Bəli, hə, səhifə eyni qalır. Niyə? Çıtağın səhifəsi dəyişməz. İçindəki informasiya azalə bilər. Amma yadıza saxlayın, arxivatordan sıxılma səhifəyə təsir eləməyəcək. O zaman cavab 30. Tuturdu. Hə, azalan səri ilə düzündüyür. Gəlin düzək. Müəllim bunun başa düşmədir. Mən hesablamışdım bunu. Hə, bəli, o yanlış eləmişdi deməli. Yaddında saxla, bax. Desə ki, sıxmışam. Neçə səhifəyə malik olar? Əvvəl nə qədər idisə o qədər Səhifə dəyişmir, arxivatordan çıxandır. Həcm dəyişir. Deyəsən axı, həcm azalır ki, səhifə azalır. Xeyr, səhifə azalmır. Sözə həcm dəyişir, çəkturd. Bunu belə yaza bilərsən. 23. Hamsını nəyə gətirsəm yaxşıdır? Python megabayta, gigabayta gətirərdim. Bayta da gətirə bilərsən, problem yoxdur. Mən megabayta gətirərdim. Gəlin gətirəm megabayt birincini yazıram megabayt kimi 8 8/1 8/1 yazıram 2^3 də 1 Gigabaytdan megabayta keçəndə nəyə vururam? 2^10 ixtisar getdi. Qal, bəli, qaldı 2^7. Və belə də yazıram. İkinci 5120 megabayt. Nəcədir? 5 vurulsa 2^10 megabayt demək. 2^ 3-cü 2^ 28 bit. Megabayta çevirmək üçün nəyə bölməliyəm? 2^23-ə. 2^23-ə. Gəlir 2^5, yəni elə-belə də saxlayım, yaxşı qüvvətlər kimi tap bağasınız. 4-cü 65536 bu eləyir 2^16, düzdür deyilmi? kilobayt. Bunu mən megabayta çevirəndə 2 üstü 10-a böləcəm. Neçə eləyir? Yəni 64. 5 329 229 bayt bayt. Megabayta çevirəndə neçəyə böleceğim. 2 üstü 20 309. Nəyənməyəcək? 2 Altıncıya cıya keçirəm. 2 23 bit bit. Megabayta e çevirəndə 2 üzeri 23-ə e bölürəm. Yerdə qalır 1 megabayt. Gəlin indi bunu düzün. Deyirəm 6, sonra 3, sonra 4, 1 nə gəlir? 5 və ve... ya 2 Kim bilə almışdsa tamamilə doğru almışdır. Aydın oldu? Bunu aldıq 6, sonra nə olmuşdu? 6 3 4 Yəni azalan sıra idi. Hə, azalan um, deyirsə bir dəqiqə. 5 1 Ay sə o. Belə deyildi? Aha, indi tərsinə qoyda. Azalan sırayla desə 2 5 1 4 3 6 Daha sonra növbəti Həcmi 9 MB olan video informasiyasının ekranın bu rejimində 8 kadr saniyə sürətdə can yəni, 1 saniyədə 8 kadr keçir. 32 saniyəlik bu video faylının neçə rəqçalardan ibarət olduğunu tapın. Mənə deməli həcmi verib, vurulanlardan birini saxlayıb demir. Gəlin özümüz tapaq. Deməli, həcmi 9 MB-dır. Yazıram 9 vurulsun. Ümumiyyətlə mətn, video, qrafik bu məsələlərdə bitəcətməli. MB-dan bitə keçəndə deyilir 223 bərabər 5339. 192 3 vurulsun 64 deməkdir. Yəni 2^6. 8 kadr 2^3. Sonra 32 saniyə 2^5. Bir rəngin həcmində bir pikselin həcmini verməyib. Yazıram x. Təzən x bərabərdir 9 vurulsun 2^23. 9 6 15 2^ 5 20 bu da 23 3 vurulsun 2023 23-dür getdi 3 dənə 9 getdi yerdə nəçə qaldı 2 2 nədir bu orda 2 bir pikselin həcmidir bir rəngin həcmi amma məndən obşir rənglər çalarlarını istəyir nəyiniram o zaman 3 qalacağı məlum orda 1 alırıq 3 qalır lap qalsın 3 tamam 2^3 olacaq. Bəli, o zaman 2^3 olacaq. Qurturdu. Niyə nəyə bənzəyir bilirsiz? Bir simvolun həcmi 3dür. Əlibbada kə simvolların sayı 2^3-dür. Yəni 8. Qurturdu. Cəmişin səsin gəldi deyəsən. Cəmiş deyir. Bəli, müəllim burda. Burdayam müəllim. Başqa vaxt səsin gəlmir. Səf eləyən kimi o dəqiqə səsin gəlir. İndi bunu səndən eşidəcəm 25. Əlbəttə mənim asanların işləyiriz də mənə bu çətindir. Yəni evet, 24-də 24-də yazmağa razıyam mən. Demək, <laughs> evet, başlayıram. 25-ci sual. Nə deyilir buradan? İcili say sistemi. Ümiyyətlə bax, icili say sistemində gedib 2 üstü 1-dirsə 1 bit. 1 bit. 8-də 2 üstü 3 3 bit. 16 da 16. 2 üzeri 4 4 bit. Onluqda da bayaq izah etdim. Nəysə. Baxıram bura, A variantı neçə bitdir? 3 4 5 6 7 8 9 yazılıb. Okay, 9 bit. 9 bit. Sonra eee 16-lıqda AE 1 2 4 dənədir. Bir simvoldə 4 bitdiksə eləyir, neçə bit? Eləyir 16 bit. Qarda 16 bit. 8-likdə 3 dənə rəqəmdir. 8 2 üstü 3-dür. 3 də 3-ə vururam. Eləyir neçə bit? 9 bit. Cəmşik də deyir ki, çatıntıdır. 9 bit. 100 yüzü qoyuram nəyin arasına 64-dən 128-in və nəyə uyğunlaşır? 2 üstü 7-yə, yəni 7 bitə. İndi di, bit. Sonra yə e variantına baxıram. 65536 eləyir 2 üstü 16. Bu da yaddaşda 16 üstü gelip 1. Yani 17 bit yer tutur. 17 bit. Neyse. Demek ki 9'a ait de AS. Yani 1'e ait de AS. 2'e ait de. 2'e ait de B. Belki çarşı kimse yerinde götürür. 3'e ait de D var yandı. Ve üçüncü sınavımızdan da bu kadar.